Olum mu, qalım mı, sual budur bu. Talihin dəhşətli zərbələrinə müti bir qul kimi dözüm mü, yoxsa üsyan mı qaldırım silahlanaraq? Ya qələbə çalım, ya həlak olum. Ancaq görün indi müstəqil bir respublikada bu olum qalım savaşına girməyə ehtiyac var mı? Olmaz mı ki insanları insan kimi saya salalar, insan kimi onun dərdinə qalalar, hakimiyyət bəzi nədən ötürüdür? Biz niyə hakimiyyətə qarşı çıxmalıyıq? Biz dövlətimizi sevirik, bayrağımızı sevirik, vətənimizi sevirik. Amma hakimiyyət elə bir vəziyyət yaradır ki, biz öz etirazımızı bildirməliyik. Bizim vətəndaşımızı, bizim igid oğlumuzu ölüm-dirim dilemması qarşısında qoyubdur. Bəs buna hansı vicdan susa bilər? Əvvəl müəllim, bu cür fikirlər yayılır ki, hakimiyyət yönlü mediada bu son aksiyaları təşkil edənlər, ölkə başçısı bilirsiniz ki, Brüsselə səfər etmişdi. Təxribat məqsədi ilədir bu səfər ərəfəsində. Sizin bu fikirlərə münasibətiniz necədir? Ümumiyyətlə sizi aksiyalara kimlərsə dəvət edirmi? Özünüz mü könüllü qatılırsınız yoxsa aksiyalara? Ömründə mən ancaq müstəqil insanım və müstəqil fikrim var və hər bir vətəndaşın incidilməsinə dözə bilmirəm. Və yaxud da məsələn tutaq ki, insanların ədalətsizliklə qarşılaşmasına dözə bilmirəm. Bunu görə də öz vicdanımın səsinə qulaq asaraq mən elə bir aksiya oldu, elə bir miting oldu, nə oldu? Mən həmişə getməyə hazıram, gedirəm də. Heç kəs mənə heç nə deyə bilməz. Ki sən gəlginən aksiyaya gəlginən filan peşmənəkən ömründə. Döylməklər sizi qorxutmur mu Ənvər müəllim? Ömründə nəyə görə qorxutmalıdır ki? Mənim artıq axıl yaşındayam. O Səmət Urunun bir dənə bir Vaqif əsəri var. Bu Vaqif əsərində bir episod var. Vaqif deyir ki, kör kimi qalmasın insan, qalsın cəhalətin qaranlığından. Açılsın hər yerdə məktəb, mədrəsə, balalar quş kimi versin səs-səsə. Dağların döşündən yollar çəkilsin, yollar kənarında güllər əkilsin. Lalələr bəzəsin vətən mülkünü, mən də qoca vaxtı görüm bu günü. Mənim arzum, istəyim budur. Və bu arzu istəklə də o meydanlara çıxıram. Və heç bir şiddət, heç bir qorxu məni ondan çəkindirə bilməz. Təki gələcək cavanlarımız yaxşı yaşasın. Bu problemlər gələcək cavanlara qalmasın. İnşallah əzəl axır, mən deyirəm, əzəl axır hər bir insan başa düşəcəkdir, dərk edəcəkdir ki, bu belə avtoritar rejimin sonu yaxınlaşır. Və inşallah qələbə bizimlə olacaq.